Söz qatar oyununa hoş geldiniz. Hoş geldiniz. Uşaqlar, yeni yarışmamıza hazırsınız? Bəli. Məhəmməd, ilk coğrafi sözü de görüm. Kərkük. Kərkük, ki. Ki, kar butonu mıydı? Ki. Ki. Ki hərfi ilə tapmalısın. Kervan. Kervan, yaxşı qəbul edək. Kervanlı. Nardaranlı. Nardaranlı. Razımlı hərfi ilə nə ola bilər? Neft. Neft, aferin. T. Tərtər. Tərtər. R. Roma. Roma. A. Asiya. Asiya. A. Amerika. Amerika. A. Avstraliya. Avstraliya. A. Azərbaycan. Azərbaycan, aferin. N. Nəsrəddin Tusi. İ. İran. İran. N. Niger. R. Rusya. Rusya. A. Antalya. Antalya. A. Aferin. Mənim Antalya, Abxaziya. Abxaziya. A. Ankara. Ankara. Aferin. Ankara. A. Amsterdam. Amsterdam. Aferin. M. İncəçevir. İncəçevir. Aferin. R. R. Roma. Roma deyilmişdi. Cavab. Alqışlayın. Fatimə'yə yola saldıq. Hansı hərfdə qalmışdıq uşaqlar? R hərfi. 3, 2, 1, 0. Cavab. Alqışlayaq. Rusiya. Rusiya. Rusiya deyilib. Rusiya deyilib, fikirləş. Uşaqlar, bir-birinizə diqqətlə qulaq asın ki, təkrar sözü işlətməyin. Alqışlarla yola salıq. R hərfi. 3, 2, 1, 0. Alqışlayın, cavab edin. Roma deyilmişdi. 3, 2, 1, 0. Alqışlayın. Uşaqlar, alqışlar ucadan olmalıdır. R. Roma deyilmişdi. Romans, romans musiqi janrıdır. Romans musiqi janrıdır. Coğrafiya adı seçirik. R hərfi ilə coğrafiya ait nə ola bilər? R. Şəhərlər, kəndlər, çaylar, göllər, bataqlıqlar, dağlar, düzənliklər. Ucadan alqışlayırıq. Nə? Rutin nədir? Rutin. Rutin nədir? Rutin yoxdur. Bir dənə də fikirləşsə. 3, 2, 1, 0. Cavabım var. Alqışdan yola salırıq. Rumıniya. Rumıniya. Aferin Fərid. A. Avstraliya. Avstraliya. A. Asiya. Asiya. A. Amerika. Amerika. A. Antarktida. A. Avrasiya. Avrasiya. A. Mənim A. Almanya. Almanya. A. A əslində çoxdur. Akdeniz. Qəbul elədik. Z. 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 3, 2, 1, 0. Alqışlayın uşaqlar aylanı. Zelandiya. A. Ağcabədi. Ağcabədi. İ. İtalya. İtalya. A. İtalya. A. Afrika. A. Ankara. Ankara deyilmişdi. Gülşen. Ağdam mı? Ağdam mı? Ağdam mı? Necə? Milletli Fales. Aferin. Vəziyyətdən çıxdı. S. S. Bəli, S. S. 3, 2, 1, 0. Cavab. Cavab. Suriya. Suriya. Görsən özündeysən var mı? A. 3, 2, 1, 0. Cavab. Amasya. Amasya. Aferin. Amasya salamlar. Amasya A. Amasya A.
deyilməyən bir şəhərlərdən, kəndlərdən, rayonlardan, ölkələrdən, dövlətlərdən, dağlardan, düzənliklərdən, dənizlər, körfəzlər. 3, 2, 1, 0. Cavab. Cavab yoxdur, alqışla yola salın. Anadolu. Anadolu, afərin. U. U. Mən U-la. Anadolu. Anadolu. Urmiya. Urmiya, afərin. Urmiya, Ağdaş, Ş. Şəki. Şəki, İ. Afərin, güclə oyun gedir. Mən İ-lə. İran. İran, N. Mən İran deyilmişdim. Deyilmişdik, gəl Azim. İraq. İraq, Q, xeyr, Q. İraq deyilməyib, Q. Qazaxıstan. Qazaxıstan, N. N. Nigeriya. Nigeriya deyibsən. Nigeriya deyilməmişdi. Ayrı-ayrı dövlətlər. Nigeriya, A. A. Avrasiya. Avrasiya deyilib. Deyilib, mən. Avstraliya. Avstraliya da deyilmişdi. Alqışlarla yola salırıq. N. Bəli. Nazim, səni təbrik edirik. 3-ə çıxdın. Naxçıvan, N. Naxçıvana salamlar. Naftalan. Naftalan, N. Deyilməyib. Naftalan. Norveç. Norveç, Ç. Çili. Çili, İ. İrlandiya. İrlandiya, A. Angola. Angola, A. Çox güclü oyun gedir. Afrika deyilmişdi. Sayırıq. 1-0. Antalya. Antalya deyilmişdi. Deyilmişdi. Gülşən, son cavabın. Bir də sayırıq. 2-1-0. Alqışlarla Gülşən ikinci yer, Fərid isə birinci yerdir. Fərdi alqışlayaq. Fərdi bir rəhdən alqışlayaq. Bir də sinfimizi alqışlayaq. Sağ ol.